Prezident İlham Əliyevin Azərbaycan Respublikasında fiziki şəxslərin problemli kreditlərinin həlli ilə bağlı əlavə tədbirlər haqqında fərmanının icrası ilə əlaqədar olaraq 22 aprel tarixindən etibarən müştərilərə kompensasiyaların ödənilməsinə başlanılıb. Maliyyə Bazarlarına Nəzarət Palatasının mətbuat katibi Elşan Allahverdiyev trendə deyib ki, paytaxtla yanaşı regionlarda da aktivlik müşahidə olunur. 22 apreldən etibarən kompensasiyaların verilməsinə start verilib. Banklarda sıxlıq yaranmasın deyə hər bir bank öz müştərisinə SMS bildiriş göndərir. Bu da növbəlilik prinsipinin qorunmasına dəlalət edir ki, vətəndaşlarımız vaxt itkisinə məruz qalmasınlar. Vətəndaşlar bildirilən vaxtda banka yaxınlaşırlar. Şəffaf formada elektron şəkildə bankdan kompensasiyalarını alırlar. 500 manata qədər olan vəsaitlər vətəndaşlara nağd, 500 manatdan yuxarı olan vəsaitlər isə kart formasında verilir. Elşan Allahverdiyev qeyd edib ki, kredit müqaviləsində qeyd olunan telefon nömrələrini dəyişmiş və ya nömrələrini itirmiş vətəndaşlarımız banka yaxınlaşaraq əlaqə koordinatlarını yenidən qeyd etdirə və müvafiq SMS-i gözləyə bilərlər.